Neçə ildir mən Laçın həvəsində yaşayıram. Şükür, torpaq bizimdir. Hamı sağ olsun. Fatma nənənin 98 yaşı var. O, ata-baba yurdu olan Laçından 68 yaşında çıxıb. Yaş üstünə yaş gəldikcə, hər gün Laçına gedəcəyi günü, böyüyüb boya başa çatdığı doğma el obasına qovuşacağı günü gözləyirmiş. Başına dönüm. Mən bilirəm nələr çəkmişəm. Sağ olsun prezidentimiz. 70 yaşlı Rəhlə ana da uşaqlığını, gəncliyini Laçında dəfn edib gələnlərdəndir. İndi isə qayıdır. Sevgi ilə, həyəcanla və sevinç gözyaşı ilə 30 il əvvəl məcburi şəkildə tərk etdiyi doğma torpağına geri dönür. Oradan neçə yaşınızda ayrılmışsınız? 34 yaş. Bugün demirəm 34 yaşım var. Həmin 34 yaşından başlamaq istəyirəm. Yenidən həyata, yenidən Laçında. Yenidən başlamaq istəyirəm. İstəyirəm ki, itirdiklərimi qazana bilim Allahın izni ilə. Prezidentimizi Nur dağına, Tur dağına dönsün. Bu yaşımda bunu mənə yaşatdı. Bu balacalar isə heç görmədikləri ata-baba yurdlarına ayaq basacaqları anı səbirsizliklə gözləyirlər. Roman, neçə yaşın var? 6. 6 yaşın var da. Hara gedirsən? Bax, hara getdiyini bilirsən. Biz bura niyə toplaşmışıq? Bəli, biz Laçına gedirik. Çox sevinirəm mən Laçına gedirəm deyənə. Bilirsən də biz bura yığışmışıq ki, Laçına gedirik. Laçına növbəti köç yola salınır. Hansı hissləri keçirdirsən? Sevinirik. Məsələn, sən Laçını görməmisən də. Amma Laçın haqqında nə bilirsən? Gözəl yerdə dağlar var. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığı ilə yenidən qurulan Laçına bugün növbəti köç karvanı yola salınıb. Bu mərhələdə Laçın şəhərinə daha 16 ailə, yəni 56 nəfər köçürülüb. Ümumilikdə isə Laçın şəhərində 168 ailə, yəni 647 nəfərin daimi məskunlaşması təmin edilib. Aytən Sakit qızı Ziyallah Yarov, APA TV.